ederim. Biz sizin yanınızdayız. Biz sizin arkanızdayız. Ama daha önemli, Azerbaycan devleti sizin yanınızdadır. Sizin arkanızdadır. Türkiye devleti sizin yanınızdadır. Sizin arkanızdadır. Allah devletlerinize zaval vermesin. Amin. Allah sizin de başınızı her zaman burada uca eylesin. Amin. Sağ olun, var olun. Hürmetli Sayın Başkanım, hürmetli madallar, ben bir daha sizi salamlayıram. Siz burada çıkış edemle, ben özüme düşündüm. Bu Türkiye'de, eləşin zahmet olmasa, Türkiye'de müəyyən icazələr alınıb, müddətsiz yaşamağa görə və insanların sifətinə baxdım və birdən-birə düşündüm ki, mən gəlmişəm bura, bir insanlar Türkiye köçmək istəyir. Nəsə bu mənim bir qəm mənə bir hakim oldu və düşündüm ki, əlbəttə siz burada vurguladınız, əlməndə bugün görüşmüşsünüz və Azərbaycan həmişə sizin arxanızda olub. İstər Azərbaycan vətəndaşı kim olun, Azərbaycanda yaşayın, istəyinizsə Azərbaycandan kənarda olun və biz sizin həmişə haqq işinizi dəstəkləmişik. Mənə öz fəaliyyətimdə də həmişə sizin haqqınızı dəstəkləmək üçün əlimdən gələn edirəm. Bundan sonra da edəcəm. Və sizin reabilitasiya olunmanızla bağlı, ana vətəninizə, dolduğunuzu torpağa qayıtmanızla bağlı həmişə biz bunu dəstəkləyirik. Çünki insan dolduğu torpaqda daha çox, daha yaxşı nəfəs alır. İnsan və torpaq bir-birlə bağlıdır. Onun babası bağlı olur, ulu babası bağlı olur. Sanki İnsan artıq o torpağın, o təbiətin bir hissəsinə çevirilir. Əlbəttə, biz sizin bütün istəklərinizi dəstəkləyirik, dəstəkləyəcəyik. Ancaq Tahir müəllim, mən burada düşündüm ki, mən başqa qaydanda Milli Məclisdə çıxış edərkən və birincisi sizin istəklərinizi dəstəkləməklə yanaşı, belə bir məsələ də qaldırım ki, burada səslənən fikirlər Azərbaycanda yaşayan məhsədi türklərinə aid olmasın. İstəmir ki, siz buradan gedəsiniz. O zaman Azərbaycan siz qalar. Siz Azərbaycanı daha gözəl edirsiniz. Daha Azərbaycanı bütöv edirsiniz. Azərbaycanı zəngin edirsiniz. Azərbaycanı güclü edirsiniz. Və mən buradakı söhbətləri eşitdim. Əlbəttə, Cəddi müəllim, mən sizə əvvəldən tanıyıram. Bir müddət bundan əvvəl biz görüşmüşük. Və düşündüm ki, sözün sonu hara qədər gedə bilər? Nəyə görə yarım milyondan biraz çox olan bir xalqda da bir bölüm olsun, onda onlar da bölünsünlər. Ancaq sizin sözünüzdən ki, onların başqanın yanına gəlməsi, işin, hansısa bir işin qulfundan yapışması və o işi ilə aparması, bütün bunlar mən də əminlik yarattı ki, sizin yarattığınız bu 10 il fəaliyyət göstərən bu təşkilat yalnız bütün xalq arasında bölümlərə son qoyma, xalqı inkişaf etdirməyə yönəlibdir. Ona görə mən sizə dərin təşəkkürümü bildirirəm. Millət vəkillərimiz adından, Azərbaycan adından dərin təşəkkürümüzü bildirirəm ki, sizin attığınız hər bir addım bizim üçün qəbul olunandır. Sizin attığınız hər bir addımda bizi siz öz canınızda hiss edin. Mən vaxtınızı çox almıram. Çox sağ olun. Hörmətli millət vəkilimizə Əflatun Amaşov. Bir daha salamlayıram. Amma Əflatun müəllim, sən xoşbəxtsən ki, belə gözəl seçicilərin var. Doğrudan da onun istəyiri mən də yaşamışam. İki il bundan əvvəl burada olanda o sözü işləndə ki, buradan köçüb getmək istəyirlər. Deyir, amma burada vətəndir. Ola bilməz. Görün nə gözəl, üç dənə bayraq var burada. Gör, Türkiyə, Azərbaycan. Biz hamımız bir kökün budaqlarıyıq. Biri böyük, biri keçik, ikisiyik. Dəxli yoxdur, bir millətik, bir ulusu təmsil edirik. Bilirsinizmi? Siz Axska türkləri, ümum türk dərdinə görə bir zamanlar əzab çəkmişsiniz. Sizi Sovet
deyək ki, hakimiyyəti oradan sürgün eləyib, öz ana, baba vətənindən sürgün eləyib, ona görə ki, Türkiyəyə yaxın olub, Türk birliyi olub, qorxub, çəkinib və siz onun əzabını sevmişsiniz. Əzabını sevmişsiniz, ancaq bu əzab itməyib. Bu, böyük Türk ruhunun, Türk millətinin birliyi üçün çox vacibdir. Bugün siz, misal, Qazaxıstanda olan var, başqa yerlərdə olanlar var, bayaq dedi Ziyəddin müəllim, siz harada olsanız bu budağı, bu kökü qoruyursunuz və buna görə mən sizə təşəkkür edirəm. 93-cü ildə mən Ankara şəhərində idim, o vaxtı o Yargıtayın başqanı İsmət bəy mənə dəvət eləmişdi, Ali Məhkəmənin sədri və orada o vaxtki prezident və baş nazir Dəmirəl və Tansürlər də çıxış edirdi. Biri tam oldu, orada mən öz çıxışımda Azərbaycanla çıxış edirdim. Çıxış oldu ki, bu deyirdilər, bizdə deyirdilər ki, Azərbaycan, nə bilim, o zaman nə oldu, Rusiyanın danışığa getdi, Türkiyə, Azərbaycan qurban getdi. Belə. Mən isə orada da çəkirdim. Dedim ki, əvvəla belə deyil. İkincisi, Azərbaycan qurban gedibsə Türkiyə üçün, nə yaxşı ki qurban gedib. Çünki o Türkiyə olmasaydı, bugünkü Azərbaycan olmasaydı. Hər zaman arxamızda duran, hər zaman bizi, bayaq gələndə yolda da dedik, Nuri Paşa, Ənvər Paşa, Fərəd Paşa, onlar olmasaydı, Türk ruhu olmasaydı, heç burada biz ümumiyyətlə Türk Azərbaycanlılar yaşamazdıq. Onlar bizi xilas elədi. Bugün Ziyəddin bəyi mən görən zaman biz böyük Tağıyevi xatırlayırıq. Bilirsiniz, sağ olsun, cənab prezidentimizin qərarı ilə Hacı Zeynəbdin Tağıyevə yaxında heykəl qoyulacaq. Bugün Axıqqa Fükrək səhəsindən həmişə mən düşünən zaman o Hacı Zeynəbdin Tağıyev kimi bütün dünya türklərini, İslam müsəlmanları düşünən bir böyük bir insanı düşünürəm. Bu özünün varidatının, bütün təşkilatçılıq qabiliyyətin, bütün təkcə Axıqqa Fükrəksi deyil, Türk dünyasının difahına sərf edir və biz özümüz örnək götürürük, biz özümüz öyrənirik. Sağ olun, əyləşim, mutlaka siz duranda. Mən sizə bir söz deyim. Həmin Hacı Zeynəbdin Tağıyev bütün o vaxtı demək, bütün qızıl varidatım vardı o zaman Osmanlı çətinliyində ora göndərdi. Mənim babam, babamın qardaşı da, dədəmin qardaşı da getdi. Mən bilmirəm, Çanakkala yolunda şəhid oldu, harada oldu. Amma o Türk İslam olsun yanında mənim babamın qardaşı da şəhid oldu. Və mən ona fəxr edirəm. Allah Allah mənim babalarıma Türk və İslam yolunda şəhadət qismət edir. Türkiyənin ağır vaxtlarıydı. Ağır vaxtlarıydı. Hər yanına mühasiriyə alınmışdı. Bu zaman o vaxtı Hindistan parçalanmamışdı elə Pakistana, Türkiyə və digərlərinə. Səhv eləmirəmsə, Allah günahına kəsin, Kərim adlı böyük bir əfəndi orada görürlər, gəlmir. Bir gün keçir, bu gəlmir cümə namazını eləyə, orada da insanlar lap çox daxır. Fikir öyrənmək istəyirlər. Nələr baş verir bu Osmanlının başında? Nələr hadisələr dönür? Bütün dünya, İslam dünyasının pənahı olan, mərkəzi olan bu İstanbulda nələr baş verir? Biz hara gedirik? İslamın taleyi necə olacaq? Gözləyirlər, gəlmirlər. İnsanlar çox, bəlkə də 10 min, 100 minlərlə insanlar həyəcan içindədirlər. Haradadır? Nəhayət, ağ kəfən paltarında Kərim Ağa Əfəndi gəlir və bunların qabağında bir əlində piyalə. Deyirsiniz, bilirsiniz bu nədir? Bu gecə mən yuxumda Həzrəti Peyğəmbərimizi gördüm. Dedi, sən bir qap qanını, sən Türkiyə üçün, Osmanlı üçün, İslam dünyasının pəlahi üçün əsirgiyirsən mi? Və o zaman orada ürək gedənlər, ölənlər, nə qədər uzaq Hindistandan İslam müsəlman qardaşlarımız Türkiyənin pəlahına, köməyinə getdi. Türkiyədə, dünyada harada müsəlman olub, harada Türkiyə olub, həmşə onun yanında olub, həmşə xilas edir. Və biz hamımız burada, mən üçün, mən Ziyəddin bəyə təşəkkür edirəm və sizin hamınızı təşəkkür edirəm. Allah Teala bu xoşbəxtliyi mənə nəsib elədi sizinlə bu saatlar keçirdə bilir. Və Allah sizdən razı olsun. Allah Teala bu camimizin açılışını bir daha xeyirli eləsin inşallah. Layiq olaq, Türk canımıza, İslam ruhumuza layiq olaq. Və Ziyəddin bəyində şübhəsiz, həmişə qədrin bilək. İlah olsun, o olmasa onun yerini kim tuta biləcək? İndi bir yandan işləm kimlərsə mən alternativ yaratmaq istəyir. Əleyhinə deyil. İlah olsun, bir andır düşünək bu insan yoxdur. Necə olar talib? Necə dağlar gedər? Nə vaxt bir yad deyildi,
40 il evvel neyse yarattılar vətən cəmiyyəti aradan çıxdı getdi. Və sonra bu taleyin ne olar? Ne yaxşı siz varsınız. Çox sağ olun. Sizi bizim Qazaxıstan dövlət rəhbərliyi də, Türkiyə dövlət rəhbərliyi və bayaq dediniz, bizim Azərbaycan dövlət rəhbərliyi də sevir, qiymətləndirir, istəyir. Ne yaxşı siz varsınız. Siz Türk cəmiyyəti üçün, Azərbaycan üçün, Türkiyə üçün, bütün dünya üçün çox xeyirxah işlər görürsünüz. Allah sizi var eləsin. Çox sağ olun, minnətdarım. Çox sağ olun, hörmətli millət vəkilimiz Tarih Kərimliyə. Aloğlu, səmimi çıxışından dolayı təşəkkürlərimizi bildirir. Sağ olun, Tarih Mələm. Və cəzabənin sözü bugün Türkiyə Cumhuriyyəti, Bakı Böyükelçiliyi eğitim müşavirimiz, bizim əsgər Anskalı qardaşımız Mahmud Arman bəy verir. Və bənim böyük qardaşım. Sağ olun. Çox dəyərli başqanım, çox dəyərli millətvəkillərim. Dünya Asker Türkleri Birliği'nin sevdalıları, gönüllüleri, muhabbetlileri, hepinizi en kalbi hürmet ve muhabbetlerimle selamlıyorum. Türkiye Cumhuriyeti Bakü Büyükelçimiz Sayın Erkan Özeral Beyefendi'nin selam ve muhabbetlerini iletmek istiyorum. Öncelikli olarak bir ağız kalı olmaktan duyduğum şerefi, mutluluğu sizlerle paylaşmak istiyorum. Azerbaycan'a adım attığım gün, göreve başladığım Kubinka semtinde, Nesimi rayonunda küşenin başında bir şey yazıyordu. Diyordu ki, Ağa Dadaş Küşesi. Dede tarafım Ağa, nene tarafım Dadaş değil. O yüzden şeref duydum böyle bir yerde, böyle bir göreve layık olduğum için. Biraz önce çok değerli başkanım Ziyaettin Bey çok güzel şeyler söyledi. Gerçekten minnettarım. Bu ailenin içerisinde Rabbim bize de bir görev verdi. O görev sizlerin çocuklarının eğitimiyle alakalı görevdir. Sizlerin evlatları bizim evladımızdır. Biz Azerbaycan'la Türkiye arasında hiçbir fark görmüyoruz. Onlar bizim öz kardeşlerimiz. Biz de onların ülkesinde, ata vatanımızda misafirleriz. Çok teşekkür ediyoruz, minnet duyuyoruz Cumhurbaşkanımız Sayın İlham Aliyev Beyefendi'ye. Bizleri yıllardır bağırlarına basarak Azerbaycan'da, Bakü'de, Gence'de, Şamakı'da, Kuba'da farklı yerlerde misafir ettikleri için hepimiz adına, hepiniz adına minnettarlığımızı ifade etmek istiyorum. İki Cumhurbaşkanımızın karşılıklı olarak o kucaklaşmaları var ya, benim yüreğimde müthiş bir mutluluk oluşturdu. Biraz önce çok değerli milletvekillerimi ve çok değerli DATÜK Başkanımı dinlediğim zaman o birlik ve beraberliği hissettim. İnancımız, İslam inancı bize birlik ve beraberlikte rahmetin, ayrılıkta da gazabın olduğunu bildiriyor. O yüzden şu caminin bahçesinde bulunan gönül sevdalı insanları bir araya getiren Rabbime hamd ediyorum. Şükrediyorum. Değerli dostlar, birbirimizi sevmedikçe mümin olamayız. Birbirimizi sevmedikçe mümin olamayız. Mümin olmadıkça da cennete giremeyiz diyor Hazreti Peygamber Aleyhisselatü Vesselam. O yüzden birinci kuralımız önce birbirimizi Allah rızası için seveceğiz. Canı gönülden seveceğiz ki o birlik ve beraberliğimizi yakalayalım. Azerbaycan ve Türkiye kardeşliğini işte o zaman yakalamış oluruz. Ve işte o zaman mümin oluruz ve cennete layık oluruz. O yüzden Azerbaycan'da yaşayan ağızkalı dostlarım, ağızkalı kardeşlerim, büyüklerim, annelerim, nenelerim, didelerim, ezelerim, bibilerim, bu birlikteliğimizi ilelebet Rabbim bizlere nasip etsin. Ve bu birlikteliği başta kuran çok değerli DATÜK'ümüzün çok değerli başkanına hepinizin huzurlarında minnettarlığımı ve şükranlarımı ifade etmek istiyorum. 10 yıldır bu millete hizmet etmek kolay değil. Kendi evimizde bile bir çocuğumuza bazen söz geçirmekte zorlanıyoruz. Şimdi Sayın Başkanım dedi ki, Atüp şunları yaptı, şunları yaptı dedi. Sormak, Atüp şunları yaptı, şunları yaptı. Sormak lazım ki muhalif cepheye, Atüp ne yapmadı? Bakın, Azerbaycan temsilcisi çok değerli kardeşim Muhammed Bey, göreve geldiğim günden beri her gün Azerbaycan'da bulunan Ahıska Türklerinin
evlatlarının eğitimi için her gün kapımızı çaldı. Her gün hastalar için hastaneye gitti. Bu kardeşiniz şahittir. Fakirler için yardımcı olmaya çalıştı. Hacca gidecekler için yardımcı olmaya çalıştı. DATÜK Başkanımızın biraz önce bahsettiği gibi evi olmayanlara ev, aşı olmayanlara aş, işi olmayanlara iş, eşi olmayanlara eş bulmak için gayret gösterdiler. Allah onlardan razı olsun. Ben dünya Ahıska Türkleri Birliği'nin çatısı altında bulunmaktan şeref duyuyorum. Ve Muhammed kardeşimi canı gönülden tebrik ediyorum. Bu ekibi canı gönülden tebrik ediyorum. Ve her birinizin evladının eğitimini sağlama adına bana ne düşerse Türkiye Cumhuriyeti Devletim adına ve Azerbaycan Cumhuriyeti Devletimiz adına ne gerekiyorsa kapımız sonuna kadar açıktır. Sizin evlatlarınızı okutmak bizim boynumuzun borcudur. Hepinize en kalbi hürmetle muhabbetlerimi sunuyorum. Saygılarımla Sayın Başkanım. Çok hürmetli eğitim müşavirimize sağ olun kardeşim. Konuşmasından dolayı teşekkür ediyorum. Allah razı olsun. Ben elbette burada herkes konuşmak istiyor. Sayın Başkan Yardımcıları, Allah sizden razı olsun. Değerli vaktinizi getirdiniz. Bizim Ahıska Türklerinden bölüştünüz. Şimdi burada aziz kardeşlerim, biz burada yani kohumuk. Allah aşkına Sovet hükümetinin vaktinden tut günü bugüne kadar Ahıska Türkleri dininden, imanından çıkmadı. Torpak alındı, vatan alındı ellerinden, sürgünlere düştü, neler oldu, neler oldu, neler oldu, bir tane bir şeyimizi alamadı. Bu boyutta Türkiye, Rusya İmperiyası kimliğimizi alamadı. Şimdi bize ne oldu? Doğrular kalmış kenarda, bazı insanlarımız yanlışların yanında ne geçiyor?